Dirildin və Qur'anı, şərəfli əskərin qanı dolandı qanlı meydanı, şəhidlərə salam olan. Əzizim, lay lay, ümidim, lay lay, batan köynəy qana, şəhidim, lay lay, şəhidim, lay lay, şəhidim, lay lay. Ey qəhrəman şəhidim, şəhadətün mübarək. Ey qəhrəman şəhidim, şəhadətün mübarək. Getdin qonaq Hüseynə, ziyarətün mübarək. Getdin qonaq Hüseynə, ziyarətün mübarək. Oğul saldın ananı, yanar odlara getdin. Cavanlıqda məzarə, başında yara getdin. Məni qoydun oğulsuz, əzizim hara getdin? Getdin qonaq Hüseynə, ziyarətin mübarə. Oğlumun topraqlar üstə, qəlbi dincəlir anacan. Üstümə yağırdın güllə, sinəmi dəlir anacan. Dəmbədəm yaralarımdan, təzə qan gəlir anacan. Ağlama mənim qəmimdən, ağlasan Hüseynə. Sən Hüseynə ağla. İlahi şahid ol özün, mən ağlıram balam gülür. İlahi şahid ol özün, mən ağlıram balam gülür. Yavaş yavaş yumur gözün, mən ağlıram balam gülür. Yavaş yavaş yumur gözün, mən ağlıram balam gülür. Həsrətin bizə ağırdı bala, həsrətin bizə ağırdı bala. Atan da anan da çağırdı bala, çarəsiz bacım da çağırdı qardaş. Hardasan, qardaş, hardasan? Oyan qardaş, oyan qardaş, məni tənha qoyan qardaş. Nə olar getmə, dayan qardaş. Bir nəfər kimi Bala Cəfər müəllimin övladı Cəfər Cəfərli, hələ mi? Bəli, onlar hamısı bu günləri xüsusi təyinatı komandanı general leytenant Hikmət Mirzəyevin şəxsən özünü ifadə etdiyi kimi, bax, yardımının bu xüsusi təyinatı oğulları, şəhidləri zəfər tarixi yazıblar. Bizim qonşuluğumuzda, bax, burada, eyni, bax, oradan görünür. Bir neçə gün bundan əvvəl, sentyabrda biz oranı ziyarət edirik, Zabit şəhidimiz, Zabit Zeynalov. O da öz həkim kimi, öz borcunu... Ona biraz su ver. Su ver oradan. Biraz su ver. Həm qonşularımıza, həm erməni mənfurlarına bir mesaj oldu. Biz bununla əlbəttə ki, barışırıq. Hamıza təşəkkür edirəm. Və burada olan bu cəmiyyətin
olmasından istifade edeyim. Hazır. Hazır amir. Evet. Sen her bize deyirəm ve bütün kent zamanımıza da deyirəm. Şehit olsa, ümumiyyətlə, kənddə kimsə rəhmətə geçsə, valideynlərimizdən, yaxınlarımızdan, əzizlərimizdən, fərqi yoxdur. Ya amal ziyarət oldu, ya orada alim ziyarət oldu, ya zahid, vahid, vahid ziyarət oldu. Biz onları yaddan... Mən səni verək, ayaqla gəlirsəm, qalqın ayağa, qalq, atalım səni adlar, səs ver Allah! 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 All